Azərbaycan xalqının ümummilli lideri, müstəqil Azərbaycan dövlətinin qurucusu Heydər Əliyev Azərbaycan tarixinin yetirdiyi ən böyük şəxsiyyətlərdən biridir. Azərbaycanın 30 ildən artıq bir dövrünü əhatə edən tarixi taleyi, bu illər ərzində xalqın ictimai-siyasi, iqtisadi və mədəni həyatının bütün sahələrində dirçəlişi Ulu Öndərin adı ilə sıx bağlıdır. Ulu Öndər rəhbərlik etdiyi bu dövr ərzində Azərbaycanı bir dövlət kimi zamanın ağır və sərt sınaqlarından çıxara bilmiş, ölkənin gələcək inkişaf strategiyasını müəyyən etmiş və onun həyata keçirilməsi üçün mühüm addımlar atmışdı. Ulu Öndərin 1969-cu ildən Azərbaycana rəhbərlik etdiyi dövr xalqımızın tarixinə Heydər Əliyev dövrü kimi əbədi həkk olunmuşdu. Tarixdə iz qoymaq hər kəsə nəsib olmayan böyük bir xoşbəxtlikdir. Heydər Əliyev məhz həmin xoşbəxt kəslərdəndir ki, tarixdə öz imzasını, öz izini qoya bilib. Ulu Öndər Heydər Əliyev Azərbaycanın dünyaya bəxş etdiyi ən nadir şəxsiyyətlərdən biridir. O bütün mənalı həyatını Azərbaycanın quruculuğuna, müstəqilliyinin qorunmasına və inkişafına həsredib. Bugün Azərbaycan xalqı xoşbəxtdir ki, qurucusu və memarı Heydər Əliyev olan Azərbaycan Respublikasının sükanı arxasında onun layiqli davamçısı İlham Əliyev cənabları durur və bugün Heydər Əliyevin qoyub getmiş olduğu missiyanı İlham Əliyev cənabları layiqincə davam etdirir. Biz bunu xüsusilə də bu 2-ci Qarabağ müharibəsində görürük, əyani şahid olduq. İlham Əliyevin və Nizami ordumuzun şücaəti nəticəsində 30 illik həsrətə son qoyuldu. Torpaqlarımız geri qaytarıldı. Bütün həyatını xalqa sədaqətlə xidmətə həsr etmiş Ulu Öndər öz titanik fəaliyyətində həmişə xalqa arxalanmış, ən çətin anlarda ona müraciət etmişdi. Xalq da heç vaxt ondan öz dəstəyini əsirgəməmişdi. Ulu Öndər öz müdrikliyi, cəsarəti ilə Azərbaycan xalqının sevgisini qazanmışdı. Ən ağır məqamlarda Azərbaycan xalqı əmin idi ki, Heydər Əliyev müstəqilliyi, dövlət maraqlarını, xalqın, dövlətin maraqlarını qoruyacaq və xalqın mənafeyi ilə bağlı ən düzgün qərar verəcəkdi. Xalqın Ulu Öndərə göstərdiyi böyük etimad və ehtiram hissləri müdrik rəhbərin dəfn mərasimində də bir daha bütün dünyaya əyani şəkildə nümayiş etdirilmişdi. Bu, milyonlarla insanın öz rəhbərinə bəslədiyi səmimi hisslərin misli görünməmiş təzahürü idi. Bütün dünya Azərbaycanlılarının milli iftixarı Ulu Öndər Heydər Əliyev Azərbaycan xalqının yaddaşında qurucu və xilaskar dövlət xadimi kimi əbədi olaraq yaşayacaqdı. Sahib Məhməd Vakif Şükərim və Yelçin Əsəd yenilik gündəlik bilgi paylaşımı üçün. Media haqqında Azərbaycan Respublikası Qanun layihəsi, Milli Məclisin İnsan Hüquqları, Hüquq Siyasəti və Dövlət Quruculuğu Komitələrinin birgə iclasında media rəhbərlərinin iştirakı ilə müzakirə olundu. Bu qanun layihəsi qəbul olunacağı tədqirdə Azərbaycan mediasının inkişafına və jurnalistlərə nə verəcək? İlk olaraq vurğulayaq ki, bu qanunla jurnalistin sosial portreti dəqiqləşir və eyni zamanda ilk dəfə olaraq media subyektlərinin təsnifatı verilir. Müzakirə təqdim olunan qanunda göstərilir ki, media subyektləri 4 yerə bölünür. Çap mediası, onlayn media, informasiya agentlikləri və audiovizual media, yəni televiziyalar. Azərbaycanda kütləvi informasiya vasitələrinin fəaliyyətini təmin edən qanunvericilik aktının qəbulundan 20 ildən artıq vaxt keçirir və müddət ərzində dövlükdə media olan münasibət dəyişmişdir. Mahiyyət etibarilə yəx, kütləvi informasiya vasitələri haqqında qanun qəbul olunanda dünyada yalnız çap mediası, audiovizual media mövcud isə və internet mediası ilə bağlı yeni təzahürlər meydana gəlirdisə, bunun sürətlə bir inkişafının baş verə biləcəyi gözlənilmirdisə, mahiyyət etibarilə indiki halda nəinki media olan münasibət dəyişib, yeni segmentlər yaranıb. İnformasiya və kommunikasiya texnologiyalarının inkişafı nəticəsində hər gün yeniliklərlə, yeni çağırışlarla qarşı-qarşıyayıq. Bu aspektdən də yeni bir qanunun qəbul olmasına ehtiyac var idi ki, bütün media segmentlərini əhatə etsin. Daha bir məqam media reyestrinin yaradılması ilə bağlıdır. Yəni, reyestr jurnalistlərin və media subyektlərinin media agentliyi tərəfindən qeydiyyata alınması deməkdir. Bəs bu faktın üstünlükləri nədən ibarətdir? Daha çox müzakirə olunan məsələlərdən biri media reyestri haqqında. Dərsində media reyestri dünyanın əksər ölkələrində var. Və bu, peşəkar medianın qeydiyyatının faktik olaraq aparılması prosesidir, ona əsas edir, ona zəmin yaradır. Nə üçün buna ehtiyac var? Çünki daha öncə də qeyd etdiyim kimi, ayrı-ayrı segmentlərdə fəaliyyət göstərən, əslində mediyayla heç bir əlaqəsi olmayan insanlarla və yaxud subyektlərlə peşəkar medianı fərqləndirmək üçün müəyyən bir sərhədlərin qoyulmasına ehtiyac var idi. Eyni zamanda media
subyektlərinin qeydiyyatı alınması, həmçinin jurnalistlərə bu əsaslarla vahid jurnalist kartlarının verilməsi ilk növbədə onların peşəkar fəaliyyəti üçün yeni şəraitin, imkanların yaradılmasına zəmin yaradacaqdır. Media reyestrindən keçmiş jurnalistlər və media subyektləri üçün güzəşt və imtiyazlar da nəzərdə tutulub. Bu imtiyazlar nədir? Reyestrdən keçmək jurnalistlərin güzəştli kreditlərdən yaralanması üçün mümkün şərait yaradır. Reyestrdən keçən jurnalistlər və media subyektləri həmçinin dövlətin rəsmi elan və sosial reklam sifarişlərindən də səmərəli şəkildə faydalana biləcəklər. Bu qanunda ilk dəfə olaraq jurnalistlərin müəllif hüquqları da qorunur. Yəni jurnalistlərin materiallarının oğurlanması və copy-paste olunması qarşısı alınacaq. Qanunda medianın lisenziyalaşdırılmasından isə ümumiyyətlə heç bir söhbət getmir. İnternet televiziyalarının fəaliyyət göstərməsi üçün də heç bir lisenziya tələb olunmur. Qeyd edək ki, yalnız milli tezlikdə yayımlanmaq istəyən audiovizual media subyektlərinin lisenziya öhdəliyi var və bu da dünya praktikasında qəbul olunan adi normadır. Yəni, kim ənənəvi televiziya kimi fəaliyyət göstərirsə, lisenziya almalıdır. Media haqqında qanun əslində ölkədə həyata keçirilən İslahatların onurğa sütununu təşkil edir və bu qanunun fəlsəfəsi jurnalistin, medianın, vətəndaşın, dövlətin, hüququn maraqlarına və hüququn qanun nailliyinin təmin olmasına xidmət etməkdir. Media haqqında Azərbaycan Respublikası qanunun layihəsi ilə tanış olduqda və detallara vardıqda məlum olur ki, bu qanun jurnalistlərin və media subyektlərinin inkişafı və səmərəli fəaliyyəti üçün geniş imkanlar yaradır. Akif Şükərimli Elçin Əsəd, Yenilik Gündəlik bilgi paylaşımı üçün. Gənclər və İdman Nazirliyinin, Azərbaycan Gənclər Fondunun, Kiçik və Orta Biznesin İnkişafı Agentliyinin, Kiçik və Orta Biznesin İnkişafı Agentliyi yanında İctimai Şuranın təşkilatçılığı ilə dekabrın 10-da Bakı Konqres Mərkəzində gənc sahibkarların ikinci forumu keçirilib. Tədbirdə müvafiq dövlət qurumlarının və gənclər sahəsində fəaliyyət göstərən ictimai təşkilatların nümayəndələri, eləcə də sahibkarlıq fəaliyyəti ilə məşğul olan və bu sahəyə maraq göstərən gənclər iştirak ediblər. Bu il keçirilən forumun özəlliyi ondan ibarətdir ki, artıq tərəfdaşların sayı artmaqdadır və eyni zamanda forum çərçivəsində müzakirə olunan mövzuların da miqyası genişlənməkdədir. Gənclər Fondu olaraq sahibkarlıq sahəsində bu il ərzində 20-dən çox layihəni ölkənin demək olar ki, əksər regionlarda dəstəkləmişik. Bundan başqa Gənclər Fondunun nəzdində fəaliyyət göstərən və ölkənin artıq 54 şəhər və rayonunda açılmış Gənclər İnkişaf və Kariyera Mərkəzlərində gənclərimizə sahibkarlıqla bağlı təlimlər və təbliğat işləri görülür. Və gənclər sahəsində sahibkarlığa marağın yüksək olduğunu, xüsusilə tələbələr arasında yüksək olduğunu nəzərə alaraq, global platformalardan biri olan Enactus-un Azərbaycanda genişlənməsi də Gənclər Fondu və Kobia'nın diqqət mərkəzindədir və bu iki qurumun dəstəyi ilə artıq ölkədə 5000-dən çox tələbə bu hərəkatın üzvüdür. 25 ali təhsil müəssisəsində bu hərəkatın nümayəndəlikləri yaradılmışdır. Eyni zamanda forumun çərçivəsində keçirilən panel müzakirələrdə sahibkarlar artıq müxtəlif dövlət qurumlarının nümayəndələrinə bilavasitə suallar vermək, bilavasitə təkliflər vermək imkanı əldə etdilər. Tədbir çərçivəsində təşkil olunan panel müzakirələrdə Gənclər və İdman Nazirliyinin, İqtisadiyyat Nazirliyi yanında Dövlət Vergi Xidmətinin, Dövlət Gömrük Komitəsinin, Kiçik və Orta Biznesin İnkişafı Agentliyinin, Dövlət Məşğulluq Agentliyinin və Azərbaycan Gənclər Fondunun məsul əməkdaşları təmsil etdikləri qurumların fəaliyyəti barədə məlumat verib, iştirakçıları maraqlandıran sualları cavablandırıblar. Forumun əsas məqsədi ictimai dinləmə formatında Azərbaycanda fəaliyyət göstərən gənc sahibkarların ümumi fəaliyyəti, sahibkar olmaq istəyən gənclərin bu sahəyə təşviq edilməsi, tədbirdə iştirak edən dövlət qurumlarının, xüsusilə də Kiçik Orta Biznesin İnkişafı Agentliyi, deməli Azərbaycan Respublikasının Gənclər Fondu, Dövlət Məşğulluq Agentliyi, Gənclər və İdman Nazirliyi və bir sıra digər qurumların belə deyək, göstərdiyi dəstək gənc sahibkarlarımızın fəaliyyəti dövründə onların üzləşdiyi problemlərin, sualların yerindəcə cavablandırılması və digər bir sualların da gənclərin təklif etdiyi digər bir rəylərin də qeydə alınaraq Kiçik Orta Biznesin İnkişaf Agentliyi vasitəsilə digər dövlət qurumlarına çatdırılmasının ibarət olmuşdu. Forumda həmçinin gənc sahibkarlar biznesin qurulmasına dair uğurlu təcrübələrini, bu sahənin inkişafına töhfə verəcək tədbirlər barədə fikirlərini bölüşüblər.
Ağstafa Suvarma Sistemləri İdarəsi rayonun 19507 hektar əkin sahəsinin suvarma suyu ilə təminatına xidmət edir. Bu sahələrin suvarılması zamanı su itkisinin qarşısını almaq məqsədi ilə torpaq kanalların beton üzlü ilə əvəz olunması işləri hər il davam etdirilir. Rayonun Poylu, Dağkəsəmən və Xətai kəndlərinin 1100 hektara yaxın əkin sahəsini suvarma suyu ilə təmin edən 14,5 kilometr uzunluğunda Poylu arxının beton üzlüyə alınması üçün layihə smeta sənədləri hazırlanıb və bu il 1,2 kilometr hissəsində arxın beton üzlüyə alınması işlərinə başlanılıb. Artıq yaxın günlərdə həmin hissədə işlər tam yekunlaşacaq. Hazırda rayon ərazisində 6800 hektar dənli bitkinin suvarılması üçün suvarma növbə əsasında mütəşəkkil həyata keçirilir. Həsən Su çayından başqa digər mənbələrdə tələbata uyğun suvarma suyu var. Həsən Su çayı altında olan dənli bitkilərin suvarılması üçün 2020-ci ildə istifadəyə verilən bir aqreqatlı məhsuldarlığı saniyədə 200 olan Köçəskər nasos stansiyasından sağ sahil magistral kanalından suvarma suyu qaldırılmaqla suvarma aparılır. 9-10-11 dekabr 2021-ci ildə Birləşmiş Ərəb Əmirliklərinin Dubay şəhərində Dünya Fitness Çempionatı və Beynəlxalq Fitness Şousu çərçivəsində keçirilən Golf Classic Championship yarışmasında Azərbaycanı Məryəm Ərzadə Qərib təmsil edir. Yarışmada müxtəlif kateqoriyalar üzrə Rusiya, İran, Filippin, Cənubi Amerika, İtaliya, Birləşmiş Ərəb Əmirlikləri, Livan, Azərbaycan və başqa ölkələrdən olan beynəlxalq səviyyəli idmançılar mübarizə aparıblar. Bu yarışmada Azərbaycanı təmsil edən Məryəm xanım iki fərqli kateqoriyada yarışaraq senior bikini kateqoriyasında bürünc medala sahib olub. Master bikini kateqoriyasında isə o 6-cı yerin mükafatçısı kimi çempionatı başa vurub. Yarış kimi çox çətin idi. Qızlar çox hazır, çox gözəl bədən var idi. Çoxdan Rusiya gəlmişdi. Bilirsiniz ki, Rusiya qızları çox yaxşıdır bu idman, fitness idman. Amma şükür Allah, mən 3-cü gün almışam. Mənim boy kateqoriya, həm də ki, master çıxmışam, open, bu da top 6 çıxmışdım. 2 medal aldım Azərbaycandan. Qeyd edək ki, bu yarışma 2021-ci ildə Məryəm xanımın Birləşmiş Ərəb Əmirliklərində qatıldığı sadəcə ikinci çempionatdır. Belə ki, o bu ilin oktyabr ayında Birləşmiş Ərəb Əmirliklərində təşkil edilən Dubai Muscle Classic International çempionatında Master Bikini kateqoriyasında birinci yerin qalibi və Bikini Open kateqoriyasında 6 finalçı arasında 5-ci yerin mükafatçısı olmuşdur. Bu dəfə çox kateqoriya var idi. Fit model var, bikini fitness var idi, wellness var idi, figur, fitness, fit pair. Qafqaz TV-yə danışan Məryəm Ərzadə Qərib 2022-ci ilin mayında keçiriləcək Avropa çempionatında Azərbaycanı təmsil etməyə dəvətli olduğunu bildirib. Aşif Şükərimizə Çinəsət yenilik gündəlik bilgi paylaşımı üçün. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, dekabrın 12-si axşam Şimal-Şərq və şərq rayonlarından başlayaraq 15-i gündüzədək hava şəraitinin qeyri-sabit keçəcəyi, ara bir yağış yağacağı gözlənilir. Bəzi yerlərdə yağıntının intensiv olacağı, dağlıq rayonlarda isə qar yağacağı ehtimalı var. Hidrometeorologiya xidmətindən verilən məlumata görə şərq küləyi ara bir saniyədə 15-20 metr, ayrı-ayrı yerlərdə ara bir saniyədə 23-28 metrədək güclənəcək. Havanın temperaturu ötən günlərlə müqayisədə tədricən 3-5 dərəcə aşağı inəcək.